buradasınız. Hazırda biz Bakı Expo mərkəzindəyik. Bugün burada 8-ci Bakı Beynəlxalq Kitab Sərgisi keçirilir. Sərgi bugündən, yəni oktyabrın 5-dən başlayıb və oktyabrın 9-una qədər davam edəcək. Sərgi Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə baş tutub ki, Şuşa ili çərçivəsində qeyd olunur. Sərgidə ümumi olaraq 109 nəşriyyat evi iştirak edir. Ümumiyyətlə burada 200-dən çox yeni kitabın təqdim olunması nəzərdə tutulub. Həmçinin onu da qeyd edim ki, burada 16 ölkədən 60-dan çox xarici təşkilat, eyni zamanda 130 yerli nəşriyyat və poliqrafi, eyni zamanda kitab sənəti nümunələri ilə məşğul olan müəssisələr də təmsil olunacaq. Elə hazırda burada gördüyünüz kimi Xurşud Banu Natəvan təqdimat zonası var ki, burada İravan necə varsa keçmişdən bugünə kitabının təqdimatı keçirilir. Burada kitab təqdimatları ilə yanaşı yazıçı və şairlərlə imza günləri keçiriləcək, müxtəlif söhbətlər aparılacaq. Ümumiyyətlə, bu sərginin keçirilməsində əsas məqsəd Azərbaycanda, ölkəmizdə kitab sektorunun ümumiyyətlə ədəbi proseslərin və mədəni mütaliələrin inkişaf etməsi və onun inkişafının dəstəklənməsidir. Mənim çatdıracaqlarım hələlik bu qədər. Siz də kanalı dəyişməyin, gözünüz realda olsun.